Ya Allah, salamlayıram mən də bütün dostları, qardaşları. İnşallah icazəmizlə, ustadın icazəsi ilə bir neçə kəlmə demək istəyirəm. Yadıma bir şey düşdü ki, qiblədən dönməm, Əliyyəl Mürtəzadan dönmərəm. Sual verərlər ki, necə yəni qiblədən dönməm? İnsan, üzr istəyirəm, ama səhraya düşsə, qiblənin səmtin bilməsi dörd tərəfə də namaz qıla bilər, dördündən biri düz olar. Dördündən biri düz olar, üç halda qiblədən çıxar. Üç halda qiblədən çıxsa da dindən çıxmaz. Amma əliydən dönən dindən çıxar. Sağ ol. Allah inşallah sizin və bizim nəslimizdən Əli və övlad Əli ilə düşmənçilik eləyən adam yetirməsin. Allah xoşbəxt eləsin. Sağ olun.